şəhər 8 saylı humanitar fənnlər təmaüllü məktəb-liseyin 5-ci sinif şagirdi Hüseynzadə Nazlı. Sevgili Canan, Hüsnün gözəl ayətli ey sevgili Canan, olmuş bütün aləmdə sənin şəhərinə şayan, gəl elə inayət mənə verin sənəkdən. Çünki gözəlin bu səsidir, aşiqə ehsan. Sordum ki, könül hardadır, aldım bu cavabı. Heç sorma, tapılmaz onu axtarsa da insan. Rəhm elə deyib, sev kimi göz yaşım tökdüm. Kim qan ilə əl yuma, ey afəti dövran. Gəl söylə cavabın nə olar, sorğu zamanı. Əhvalını səndən soruşarsa qızlı aslan. İnsafın varsa açıq de, bu Nizami, sənlə necə rəftar eləsin.